Başladık. Mövzumuz qədim Hindistan. Gəlin əvvəlcə kimdən başlayaq? Şəbnəmdən başlayaq. Şəbnəm bizə deyəcək qədim Hindistan. Qədim Hindistandan nədən danışaq? Hansı çayların vadisində Asiyada Hindlilər hansı çayların vadisində məskunlaşmışdılar? Hindqan. Düzdür. Bəs yaxşı, burada ilk şəhər mədəniyyətindən danışaq görə. İlk şəhər mədəniyyəti neçənci minilliyə aiddir? Eradan əvvəl 3-cü minilliyə. Düzdür. 3-cü minillikdə bizim bir yerdə mövcud olan Avropada iki mədəniyyətimiz vardı. Bunlar hansılar idi? Krit və Mikena. Daha doğrusu elə Krit. Krit və Mikena mədəniyyəti, düzdür. Biz Krit mədəniyyəti ilə, bax, buradakı Harappa mədəniyyətini nəyə görə oxşar cəhət eləyə bilərik? Eyni dövrə aid olması və hər birinin özünün yazısı olması. Əla, doğrudur. Nazənindən davam edək görək. Nazənin, dedik ki, 3-cü, 2-ci minilliklərdə, bax, o adlarını çəkdiyimiz sinifli cəmiyyət, yəni ilk şəhərlər hansı çay vadisində meydana gəlmişdi? İlk və Qanq çaylar vadisində Hindistanda. Düzdür, burada insanlar yaşayırdı. Əsas da şəhər mədəniyyətləri Mohenjo-daro və Harappa, Hind çayı vadisində meydana gəldi. Biz demişdik ki, günün Çində ilk sivilizasiyalı mədəniyyət hansı çayın vadisində meydana gəlib? Fuang və Yansızı. Düzdür. Bircə dəqiqə. Fuangın qoy səsini bağlayaq, səs güy gəlir. Fuang çayının. Çində Huanxə çayının, qədim Hindistanda Hind çayı vadisində iki əsas şəhər mədəniyyətimiz var Hindistanda. Bunlar hansılardır? Mohenjo-daro və Harappa 3-cü, 2-ci minilliyə aid eramızdan əvvəl. Əla. Mohenjo-daroda nələr tapılmışdı? Özəlinə məxsus yazıları olmuşdu. İlk dəfə kanalizasiya sistemi tapılmışdı burada. Bir də məlum olmayanların süqutu uğramışdı. Yazısı yox da kanalizasiya və su kəmərlərini deyə bilərsən. Mənə Fuad deyəcək. Fuad, Azərbaycanda neçənci əsrdə, hansı şəhərdə kanalizasiya sistemi tapılıb da orta əsrlər dövründə? Bilmirəm mən. Keçmiş olarsan bunu. Uşaqlar, kim deyər Azərbaycanda? Buyur, Şəbnəm. 10-cu əsrdə Dərbənddə. Bəli, düzdür. 10-cu əsrdə Azərbaycanda Dərbənd şəhərində kanalizasiya sistemi mövcud idi. Amma Avropada isə kanalizasiya sistemi daha gec mövcud olubdu. Yəni, biz onlardan, bu ustardan xeyli irəldəyik, Asiya xalqları. Başlayıq, Fuad bizə desin görək. Fuad, Harappa mədəniyyətinə aid nələr tapılıbdır? Evləri məli. İctimai binalar. Necə ictimai binalar? Nə məqsəd inşa olunurdu o ictimai binalar? Yaşamaq üçün nə? Dərsimizi yaxşı öyrənibsən, Fuad? Oxumuşam məli. Oxumaq kifayət eləmir. Aysun bizə deyəcək, buyur Aysun, hansı tipli yaşayış evləri tapılmışdı Harappadan? Səsin gəlmir, Aysun, səsin aç. Onda sən çıx təzdən daxil ol, ona kimi Türkan bizə desin. Buyur Türkan. Əsasən iki mərtəbəli evlər idi, bir də dini ayinlər üçün ictimai binalardır. İki mərtəbəli, düzdür, dini ayinlər üçün ictimai binalar tapılmışdı. Həmin bu ictimai binalar dedik ki, harada Harappada? Biz Türkan Harappanın Krit mədəniyyətini nəyə görə oxşar cəhət etdik? Hər kisi eyni dövrdə mövcud olmuş və özlərinə məxsus yazılar olmuşdur. Doğrudur. Bax, burada bu mədəniyyətin sakinləri kimlərlə ticarət əlaqələr saxlamışdı? Yəni, iki çay arası ilə də. İki çay arası və... Mərkəzi Asiya ilə, doğrudur. Harappa yazısının sirləri bugünə qədər açılıb? Xeyr. Xeyr, açılmamışdır, doğrudur. Hə, indi bizə deyəcəkdir Fuad. Fuad, nə üçün? Bax, Harappa çayı sahillərini insanlar tərk etdi. Harappa şəhər mədəniyyəti sonradan tənəzzülə uğradı 2-ci minlikdə. Hind çayı sahillərini daha. Onun səbəbi deyil mənim. Bəli, düzdür. Bir də keçmişdik, ha. Biz şəhər mədəniyyəti də vulkan püskürməsi nəticəsində süqut edib. Görün, bu hansı şəhər mədəniyyətidir? Krit mədəniyyəti. Əla, düzdür. Krit mədəniyyəti, doğrudur. Kimlə davam edəyək? Nazpəri ilə davam edəyək. Nazpəri bizə deyəcəkdir. Nazpərim, eradan əvvəl 2-ci minillikdə Hindistana və Yunanistana səfər eləyənlər, yəni köç eləyənlər? Bunlar dəniz xalqları idi. Daha mükəmməl mədəniyyətinə ağır zərbə vurmuşlar, həm də Hind dövlətini zəiflətmişlər. Düzdür. Bəs Hindistana gələnlər kimlər necə adlanırdı? Dorilər. Dori miydi yoxsa Ari miydi? Dorilər Yunanistana köç eləmişdilər. Bunları dəniz xalqları adlandırdıq. Bizim bir dənə dağ xalqlarımız var. Görün, bu dağ xalqları kimlərdir? Horilər idi onlar da. Əla, doğrudur. Keçək Hindistanda ilk dövlətin yaranması. Görək Hindistanda ilk dövlətin yaranması neçənci minilliyə təsadüf edir?
Birinci mühim, birinci yarısma. Əla, doğrudur. Həmin dövlət necə meydana gəlib, hökmdar kimdir, neçənci illəri əhatə edib, tarixə məlum deyil. Amma bizə məlum olan bir şey var. Hindistanı vahid şəkildə birləşdirən hökmdar. Bu kim idi? İlk dəfə olaraq Çandraqupta idi də. Çandraqupta idi mi, yoxsa o sülalədən olan başqa, yəni Maurya sülaləsindən olan başqa bir hökmdar mıydı? Yapacağı Aşok var idi burada. Aşokan dövründə. Əla, Aşokda 317-180-cilər Maurya sülaləsinin banisi olmuşdu. İndi Aysun bizə deyəcək. Aysun, Maurya sülaləsi kimlərə qarşı mübarizə dövründə hakimiyyətə gəlib? Mənim səsim gəlir. Bəli, gəlir. Maurya sülaləsi eradan əvvəl 317-ci ildən 180-ci ilə qədər hakimiyyətdə olmuşdu. Kimlərə qarşı mübarizə? 317-ci il. Baxaq görək, həmin dövrlərdə, yəni 320-ci illərdə bura kim hücuma keçmişdi? Makedoniya İskəndər hücum elədiyinə görə ona qarşı şey eləmişdi. Maurya sülaləsi 317-ci ildə, yəni 4-cü əsrdə hakimiyyətə gəldi. Gəl görək, tarixdə eradan əvvəl 4-cü əsrdə hakimiyyətə gələn digər sülalələr hansılardır? Atropatilər sülaləsi. Bir, Azərbaycanda. Bir də Misirdə keçmişdik. 4-cü əsrdə. 323-dən 30-cu ilə qədər. Bax, təzəcə keçmişik, ha, bilməlisən. Bir dəqiqə. Buyur, Fuad. Ptolomeylər sülaləsi. Bəli, düzdür. Deməli, Ptolomeylərdir. Arxasınca, Atropatilər və Maurya. Hər üçü, Aysun, 4-cü əsrdə hakimiyyətə gəlibdir. Hər üçü Makedoniyalı İskəndərin ölümündən sonra hakimiyyətə gəlibdir. Bax, bunlar oxşar cəhətdir. Maurya sülaləsinin ilk nümayəndəsi? İlk nümayəndəsi Çandraqupta idi, dalında Aşoka idi, ikisi də Maurya idi. Düzdür, Çandraqupta'nın dövründə. Çandraqupta'nın dövründə baxaq görək, hansı ərazilər insana, yəni bu dövlətə birləşdirilmişdi? Çandraqupta'nın dövründə şimal Hind çayının hövzəsi. Hind çayı hövzəsi Yunanlılardan Yunan Makedoniya işğalına qarşı mübarizə zamanı azad olmuşdu. Şəbnəmlə davam edək görək. Burada nələr qaldı? Şəbnəm, Hind xalqı neçənci əsrdə formalaşıb? Neçənci minlikdə formalaşıb? Eradan əvvəl 2-ci minlikdə. Bəs yaxşı, kimlərin gəlişindən sonra burada Hind xalqı formalaşıb? Düzdür, bəs Çində yadımızda salaq görək. Çində biz demişdik ki, hansı sülalənin hakimiyyət dövründə xalq formalaşıb? Xan sülaləsi. Əla, doğrudur. Ahirlərin gəlişi, Hind xalqının formalaşdığı dövrdə bir də yeni meydana gələn bir din vardı. Bu hansı din idi? Hinduizm. Hinduizm dini, doğrudur. Hindlilərin dini ibadətləri və yaxud dini dünya görüşü hansı kitabda toplanıbdı? Rigveda'da. Doğrudur. Rigveda'nın digər adı, mənası daha doğrusu. Nə toplusu? Biliklər toplusu. Bilik. Tamam. Bilik. Nazərin bizə deyəcək, biz Çində də bilici demişdik. Görün, Çində bilici kimə deyirdik? Konfutsi. Təlimindən imtihan verənlərə. Bəs yaxşı, yarlıqlar, yasaqlar, biliklərdən ibarət olan nə idi? Yarlıqlar, yasaqlar, biliklər o Çingiz xandaydı. Çingiz xanın böyük yasası. Yarlıq, yasaq və nəsihətlərdən ibarət idi. Hə, Hindistanda yadımıza salaq görək. Dedik ki, Hind xalqı neçəncə əsrdə meydana gəldi Nazənin? İkinci minillikdə arilərin bura gəlməsi nəticəsində. Bu da təxmini neçəncə əsr edirdi? İkinci minillik 1100... 11-ci əsrdə. Bəli. 11-ci əsrdə, yəni arilərin gəlişi təxmini, Hind xalqının formalaşması. Bir də 11-ci əsrdə bunlar hansı metalı imal etməyi öyrənmişdilər? 11-ci əsrdə dəmir. Azərbaycanda dəmir emalı? Eramızdan əvvəl 7-ci əsr, son Tunca yəkən dəmir dövrü. Allah. Eradan əvvəl 6-5-ci əsrdə dəmir emalını eləyənlər kimlər idi? Çindədir. Əla, doğrudur, Çində idi. İndi Fuaddan davam edək görək. Fuad, eradan əvvəl 11-ci əsrdə dedik ki, dəmir emalı. Bəs eradan əvvəl 12-11-ci əsrdə Çində, Hindistanda meydana gələn nə idi? Kasta quruluşu. Doğrudur. Kastalar nə deməkdir? Kastalar... Deyək ki, 4 dənə kasta var idi, doğru da. Yəni, heç nə də yadında qalmasa, denən insan qrupları, insan təbəqələri idi. Qəddi, hüquq və vəzifələri müəyyən olmuş insan qrupları. Əgər mən Allahın adından danışıramsa, onda mən kiməm? Brahman. Brahman, doğrudur. Çünki Allah onları nədən yaradıb?
dodaqlarından və ya ağzından yaratmışdı. Sonra keçək bir də Allahın əllərindən yaratdığı təbəqə, yəni qrup, kasta hansı qrupuydu? Vahşi. Baxaq, bu həm də döyüşçü adlandırılırdı, digər adı da döyüşçüydü. Kşatri. Kşatrilər, döyüşçülər adlandırıldı. Türkan bizə deyəcəkdir, Türkan, bir də Allahın budlarından yaratmış olduğu təbəqə, bu hansı təbəqə idi? Yəni, əsasən kəndlilər, tacirlərdir, bu da vahşi. Düzdür. Şudra adlandırılan təbəqə hansı təbəqə idi? Ayaqlarından yaradılmış nökərlər. Bəs yaxşı, qullar bu təbəqəyə daxil idi? Qullar... Xeyr, daxil deyildi. Ümumiyyətlə, Hindistanda qulları necə adlandırırdılar? Yad düşmən. Doğrudur. Qulları insan ayaqla adlandırdıqları yer? Yunanistan. Yunanistan, bəs danışan əmək alət adlandırılan yer? Roma. Doğrudur. Canlı ölü? Misir. Ayla, düzdür. Bunlar oldu bizim kasta quruluşumuz. Keçək birdən nələrə? Biz dedik ki, Hindistanda, Hindistanın tayfa başçılarını görə necə adlandırırdılar? Mən deyim. Bəli. Racılar. Racı adlandırırdılar. Aysunla davam edəcək. Aysun, eradan əvvəl 6-cı əsrdə qədim Misir və qədim Hindistan üçün oxşar cəhət? Hər kəsə buddizmdə... Görən Misirdə buddizm mövcud olubmu? Yox, olmur. Eradan əvvəl 6-cı əsrdə, bax, hamı bildi, biraz tez yadına sal. Elə bil, bura kimsə hücuma keçib. Deyim, əlim. Biriniz daran hücumu. Həmənlər. Fark, bax, burada əl qaldırma işarəsi var. Onun üzərinə bir dəfə vursan, əl qaldırma ilə artıq mən görəcəm ki, sən də demək istəyirsən. Dedik ki, hər ikisə Əhəmənlərin hücumuna məruz qalmışdı. Yadımıza salaq görək, Misirə hücuma keçən Əhəməni hökumdarı kim idi? Misirə hücuma keçən... Pistişdən. Buyur, Fuad. İkinci Kambiz. Bəli, doğrudur. Bax, bunu Fuad səhv işləmişdi, göndərdiyi zanını verdim, artıq düz yadında qalıbdı. Və sən də bu testi işləyibsən, göndərdim elektron sınaqların içərisində. Dedik ki, ikinci Kambiz 525-ci ildə Pelusiya döyüşünü keçmişdik biz. Pelusiya döyüşündə hara hücuma keçdi? Misirə. Birinci dağ ərazidə, eradan əvvəl 6-cı əsrdə Hindistan üzərinə hücuma keçib. Bax, bu hər ikisi üçün oxşar cəhətdir. Yenə sual versəm, eradan əvvəl 4-cü əsr, yenə Misir və Hindistan üçün oxşar cəhət? İskəndərin hücumuna məruz qalmaqları. Düzdür. Makedoniya İskəndər Hindistandaykən biz demişdik ki, böyük mediada üsyan qaldıran şəxs kim idi? Mediada üsyan qaldıran Baryaksın üsyanı. Allah, düzdür, Baryaks üsyanı, doğrudur. Nazpəri ilə davam edək görək. Nazpəri bizə deyəcək nəyim? Buradan, Hindistana dedik ki, Makedoniya İskəndər neçənci ildə hücuma keçir? 307-ci ildə. Mənim ondan əvvəl mənim sevdən sualım var. Qulların onun nökərlərində kim fərqi var? Qul, nökər ən azından, tutalım, hər hansısa bir kimisə evində işləyir. Biz əslində nökərlə qulu eyni mənada istifadə edirik. Eyni mənada istifadə olunan söz kimi götürürük. Amma Hindistanda nökərlər xidmətçi şəxslərə deyirdilər. Fəhlə. Və yaxud da fəhlə deyəndə, yəni hələ ki, burada günəmiz işləməmişdir. Qul isə hər hansısa, tutalım, müharibələr zamanı əsir düşənlər, tamam borca görə borcunu verə bilməyən şəxslər qula çevrilər, tamamilə hüquqsuz bir təbəqə idi. Görün, necə adlandırırlar bunlar? Yad düşmən adlandırırlar. Deməli, bunlar hərbi əsirlərdir və yaxud da ki, borcunu verə bilməyən lap aşağı təbəqə idi. Onların heç bir hüququ yox idi. Ailə qurmaq mümkün deyildi onlara üçün. Ev mülkiyyətə sahib ola bilməzdilər, evə sahib ola bilməzdilər. Yəni, tamamilə hüquqsuz bir təbəqə. Ən azından nökərlər isə varlı şəxslərin evlərində işləyən xidmətçi insanlardır. Torpağında işləyən və yaxud da ən azından onların həm vergi verir. Üstəlik də yəni dövlətə və yaxud da ki, həmin şəxslərə, sahibkarına, quldara vergi verir, məhsul da ən azı kiçik bir hissəsini özündə saxlaya bilir. Amma qulun isə belə bir şansı yox idi, belə bir imkanı yox idi. Keçək nəyəm? Sənə sual vermişdim. Eradan əvvəl 327-ci ildə dedik ki, bura hücuma keçən? Makedoniya İskəndərdir, lakin burada halın gizli müqavimətində sənmanisi bir döyüz əsgərlərini yollab taqiqdən düşməsinə görə Hindistanın dövlətə tabi edə bilməmişdir. Bununla bağlı maraqlı bir şeydən düşmüşdüm keçən dərslərimizdə ki, susuzluğa düçar olur Makedoniya İskəndərin əsgərləri və İskəndər su tuluğunu aparan
bir insan görür. Bu zaman həmin şəxsi gətirirlər İskəndərin yanına, amma İskəndər su içmək istəyərkən görür ki, hər kəs sundan yanır. O suyu içmir və yerə tökür. Bilir ki, suyu paylaşsa əsgərlərinə çatmayacaqdır. Suyu əgər tək özü içsə, bu da bir növdə əsgərlər də sundan yanır. Onun üçün də yəni, özünü pis hiss edəcək. Yaxşısı bu da suyu içməsin. Onun suyu içməməsi əsgərlərinə böyük bir motivasiya olmuşdur. Sonra, keçək buradan bir də bir şey deyim ki, Makedoniya İskəndərin ordusu haradan gəlib? Yunanistandan, dəniz sahillərindən gəlmişdim. Amma burada isə Hindistanda çox isti bir hava, oradakı əhalin öyrəşsə də, amma Yunan əskərləri bu havaya öyrəşməmişdi. Sonra, keçək bir də nələr qaldı bizim dediyimiz? Bayaqlar Çandraqupta'dan sual vermişdik. Yaxşı, sən bizə deyirsən nəyim? Çandraqupta, ümumiyyətlə, Maurya sülaləsini neçənci illər ərzində dövlət idarə edib? 317-dən 380-ci ilə qədər idi. Birincisi Çandraqupta idi, sonra da Aşoka idi. Doğrudur. Aşoka keçirdiyi islahatları xalqa necə məlumat verdi? Keçirdiyi islahatlar barəsində. Bu 33 yerdə kitabə qoyduraraq məlumat verilmişdi. 33 kitabə demişkən, bizə Şəbnəm deyəcək 36 vilayət demişdik ha. Öz ölkəsini 36 vilayətə bölən. Bəs bu kim idi? Sinşuxandı. Əla, doğru da. Keçək Aşokanın islahatlarına. Aşoka dedi ki, islahatlar keçirdi və bir də hansı dini təbliğ edirdi? Budizm. Budizmi təbliğ edən digər bir türk hökmdarını keçmişdik. Görün, yadında qalıb. Budizm Tapoxan. Əla, özü Tapoxan. Göytürk hökmdarlarından, birinci Göytürk hökmdarlarından Tapoxan budizmi təbliğ etmişdi. Aşokanın oxşar cəhəti. Bəs görün, budizm nə zaman, neçənci əsrdə meydana gəlib? Eradan əvvəl 6-cı əsrdir. Doğrudur. Bizdə nazərin deyəcək buddizmin əsasını qoyan şəxsi. Bir də qəşəng adı var. Buddizmin əsasını qoyan şəxs kim idi? Qautama. Bax, Qautamanı burada keçdik. Qaumata kimdir? İramızın əvvəl 522-ci ildə Əhmələrə qarşı kiçik Midiyada üsyan qalmışdı. Doğrudur. Hə, bəs yaxşı. Makedoniya İskəndərin dedik ki, mübarizə zamanı. Ümumiyyətlə, Makedoniya Yunan ordusuna qarşı mübarizə zamanı. Burada hakimiyyətə gələn sülalə? Maurya sülaləsi 317 İranlar və 180. Hansı hökmdarın ölümündən sonra xırda vilayətlərə parçalanır Maurya sülaləsi və yaxud da ki, bu dövlətin? Aşokanın ölümündən sonra. Düzdü, 180-ci ildə. Ayrı-ayrı dövlətlərə parçalanmışdı. 180 demişkən, biz 190-cı ildə tarixdə çox mühüm bir döyüş keçmişik. Maqneziya döyüşü. Bəli, Maqneziya döyüşü doğrudur. Sonra, kim mənə deyəcək, eradan əvvəl 174-cü ildə hakimiyyəti başa çatmış hökmdar? Fuad deyəcək, Fuad. Dedi. Metexan. Əla, doğrudur, Metexan. Başqa bu illərdə baş vermiş hansısa bir hadisə keçmişik sizlərlə? Hə, keçmişik. 146-cı ildə. Başa çatan müharibə kim deyər? Bu dəfə də Türkan. Buyur, Türkan. Pum müharibəsi. Doğrudur, Pum müharibəsi. Sonra başqa nə keçmiş uşaqlar bu 202-ci əsr, eradan əvvəl 2-ci əsrdə? Hal-hazırda belə mənim yadıma. Hansıdan Makedoniya Romaya tabi olurdu, onun əyalətinə çevrilirdi. Doğrudur, 146-cı ildə hal aldı, eradan əvvəl düzdür. Başqa kiminsə demək istədiyi söz yoxdursa, keçək mədəniyyətimizə. Qədim Hindistan mədəniyyəti, hindlilərin özləri kimi məhz dinlərdə rəngarəngdir. Bilirsiniz ki, Hindistanda, Hindistan yarımadasında 70-dən çox xalq, 13 müxtəlif din var. Ona görə rəngarəng deyirəm. Kimdə qalmışdıq? Fuadda. Fuad bizə deyəcək nəyi? Fuad, biz demişdik ki, 3 bucağın, 4 bucağın, piramidanın sahəsini hesablayanlar... Misirlilər. Kim dedin? Misirlilər. Bəli, Misirlər. Piramidandan dolayı tez yadımıza Misir düşür. Bəs yaxşı, sadə və asan hesab qaydalarını öyrənən kimdir? Hindlilər. Qədim Hindlilərdə riyaziyyat çox yaxşı inkişaf eləmişdi. Məsələn, nələri ölçməyi bacarırdılar bunlar? Yer cüsunu şey eləmişdilər, tapdılar. Deyirlə, ay, günəş arasındakı məsələni ölçə bilirdilər. Düzdür. İndi bizə Türkan deyəcək. Türkan, bax, buradakı hansı oyun bizlər Hindistanda riyaziyyatın çox yaxşı inkişaf elədiyini göstərir? Şahmat oyunu. Bəs dama oyunun vətəni haradır? Dama Şumir. Əla, doğrudur, Şumirlərdim. Hə, bizə deyəcək Aysun. Aysun, hal-hazırda istifadə etdiyimiz rəqəmlər, o rəqəmləri ilk dəfə kimlər yaradıb?
Hintlilər müəllim, onlar minlikləri, təçliç, onluq, sıfır, sıfır yox, elə bir onluq rəqəmlər daha hintlilər gətirmişdilər. Deməli, bunlar onluq rəqəmləri demirik, deyir ki, on rəqəmin köməyi ilə təkrik yüzlük onluq minlikləri bunlar yaratmışdı. Amma bir şey deyim, biz niyə bu rəqəmləri indi ərəb rəqəm adlandırırıq görən? Çünki onların əvvəl ərəblər bunu şey eləmişdilər. Xeyir. Buyur Şəbnəm. Hindlilərdən ərəblər, Avropalılar da ərəblərdən mənimsəmişdir. Düzdür. Avropalılar da görür ki, bunları istifadə edən ərəb deyil, adını da qoyublar ərəb rəqəmləri. Hə, biz Aysun deyəcəkdir. Aysun, onluq say sistemini yaradan kimlər idi? Onluq say sistemi Misirlilər. Düzdür. Bəs yaxşı Misirdə heyrətdən əlini yuxarı göyə qaldırmış insan necə sayını bildirirdi? Nə məlim? Harada, Misirdə heyrətdən əllərini göyə qaldırmış insan. Bax, hamı bildi. Buyur, Türkan. Min. Nasperi? Milyon. Bəli, milyon, doğrudur. Demədim, yenə kameralar bağlandı, ha. Buradan nələri yadda saxlayırıq? Dedik, onluq say sistemi qədim Misirdə, bəs 60-lıq say sistemi Aysun. Şümer. Bəli, Şumerlərdəyir, doğrudur. Sonra nələr qaldı? Gecək birdən Nasperindən davam edək görək. Nasperi, qədim hindlilər dedik ki, elmə hansı töhfələr vermiş, verib. Bir daha səndən sadalıyaq bunları. Deməli, birinci bunlar yerin, ayın, günəşin, radiusunu hesablaya bilirdilər. Əsən onluq sayı sistemin kömək ilə yüzlük minliyi hesablaya bilirdilər. Sıfır rəqəmin ilk dəfə anlayış gətirmişdilər. Bir də ki, bunlar əsən dama yox, şahmat oyununu ilk dəfə elmə buna gətirmişdilər. Düzdür. Bir də memarlıqdan danışaq. Şəbnəm isə deyəcəkdir, Şəbnəm. Memarlıq incə sənət əsasən hansı hökmdarın dövründə inkişaf elədi? Aşokan. Düzdür. Yəni, neçənci əsrdə təxmini? Üçüncü. Üçüncü əsrdə, doğrudur. Hə, indi bizə deyə bilərsən, üçüncü əsrdə məşhur bunların bir heykəlləri var. Bu necə adlanırdı? Necə, hansı heyvanlar? Mən dörd şir heykəli. Düzdür. Həm sütunların da başına baxsaq, görərik ki, dörd şir heykəli həmin sütunların da başında var idi. Bugün də bu dörd şir heykəli harada öz əksini tapıbdır? Öz gerblərində. Doğrudur. Nazənin bizə deyəcəkdir. Nazənin, Azərbaycan və Hindistan arasında deyirik ki, müəyyən əlaqələr, ticarət əlaqələri mövcud olub. Bunu sübut edən fakt nədir? Son Tunç ilk dəmir dövründə orada tapılmış bəzək əşyaları. Düzdür, doğrudur. Dedik ki, biz məhz Hindlilərlə iqtisadi əlaqələr saxlamışıq. Bəs yaxşı, biz Hindistanın əsasən məişətini, dini dünya görüşlərini hansı dastanlar əsasında öyrənirik? Mahabharata və Ramayana. Əla, doğrudur. Fuad bizə deyəcəkdir. Fuad, buradan uşaqlar bir nəyə qeyd ediblər? Ölülər tanrısının adını yazıblar. Görün Fuad, Hindlilərə görə ölülər tanrısı? Yama. Bir də yerlik tanrısı keçmişdi. Yerlik haradaydı? Humlardaydı mənim. Dirlik ağacı haradaydı bəs? Bir dəqiqə mənim deyəcəm. Dirlik ağacı. Mannada. Əla, doğrudur. Mannadaydı, düzdür. Həmişə yaşarlığı, hindlilər güya ki, insanların həmişə yaşarlığını qəbul edirlər, güya insanlar ölümsüzdür. Bəs yaxşı, Türkan, bir də biz bunların dinini keçdik. Hind xalqının formalaşdığı dövrdə meydana gələn din necə adlanırdı? Hinduizm. Düzdür. 6-cı əsrdə meydana gələn din? Budizm. Heyvan başlı, yəni fil başlı Allahları? Ganesha. Ganesha. Aysun, bəs Allahların heyvan və quş başlı təsvir edən xalqı hansı xalqı idi? Misirlilər. Bəli, qədim Misirlilər, doğrudur. Dedik ki, qədim hindlilərin fil başlı Allahı necə adlandırılır? Hindlilər Ganesha. Bəli, Ganesha adlanır, doğrudur. Bəs yaxşı, buddizmi keçirik. Buddizmin əsasını qoyan kim oldu? Buddizm birinci Qaumata qoydu əsasını. Qaumata. Bəs yaxşı, Qaumata Nasperi nələrə qarşı etirazını bildirmişdi? Nəyə qarşı çıxırdı? Məsələn, bu insanların kastalara bölünməsinə qarşı çıxmışdı. Düzdür. Hə, bir də onun müasir günümüzdə də çox istifadə olunan bir ibadət forması var. Bu necə adlandırılır? Əqli fəaliyyət. Nə məni? İnsanlar əllərini bax bu cür qoyub meditasiya edir.
meditasiya. Yəni insan psixologiyasının dərin vəziyyətlərini daxil olur. Orada bir əqli fəaliyyət formasıdır. Adını keçdim dediyimiz meditasiya. Başqa buradan demədiyimiz bir şey qalmadı ki, məncə adlarını çəkdik. Nə daha əvvəl fəz kitabıma deyil, nə? Keçək qədim Romaya. Görən Romalılar, Şəbnəm, hansı yarımada da yaşayırdılar? Afenin dediyini eşitdim. Nazənin bizə deyəcək, Pirinə yarımadasında yaşayanlar? Yunanlar. Pirinəy, Pirinəy. Ərəblər də 711-ci ildə Pirinəyə qədəm basmışdılar. Görün, bu haraydı? Cəbən Tarif Boğazını keçib. Hə, bir şey deyək, qoyamasan, Pirinəy yarımadasında. Bunlar ölkəsi. Yox, bura şey, buzovlar ölkəsi İtaliyaydı. Fuad deyəcək, buyur Fuad. Keçən dəfə izah eləmişdim, axı uşaqlar. Buyur Şəbnəm. İspaniya. İspaniya və Portuqallar. Bəs yaxşı, Fuad, Balkan yarımadasında yaşayanlar kimlərdir? Nə daha əvvəl fəhəz? Yunanlar. Düzdür, Yunanlar, doğrudur. Sonrakı dövrlərdə də müxtəlif dövlətlərdə, məsələn Osmanlı, müasir dövrdə Türkiyəni və sarə misal çəkə biləcəyik. Hindistan yarımadasında bilirik ki, Ərəbistan yarımadasında bilirik ki, inadlı xalqlar yaşayır. Şəbnəm bizə deyəcək, Şəbnəm, İtaliyanı Yunanlılar necə adlandırırdı? Buzovlar ölkəsi. Buzovlar ölkəsinin qədim sakinləri necə adlanır? Bəs hansı xalq idi? Etrusklar. Doğru da Etrusklar. Biz qədim Roma tarixi deyəndə 3 dövrə bölürük. Görün, bunlar hansı dövrlərdir? Paşalıq, Respublika, İmperiya. İndi bizə nazəni deyəcək. Paşalıq dövrü dediyimiz dövr neçənci illəri əhatə eləyir? Eramızdan əvvəl 753-509. 753. Yəni neçənci əsrdir bu? 8-ci əsrin sonları. 8-ci əsrin hələ son deyil, yəni ortalar deyil, çünki 50-ci illər də axı. 8-ci əsrin ortalarında. Biz bir də demişdik ki, 8-ci əsrdə başqa bir xalqda da era təqvim başlayır. Bu hansı xalq idi? Yunanistanda ilk olimpiya oyunlarının keçirilməsində eramızdan əvvəl 776. Əla. Fuad bizə deyəcək, padşahlıq dövründə Romanı kimlər idarə edir? Senat və hökmdar. Düzdür, hökmdarın bir də bir neçə səlahiyyətləri vardı. Bunlar nə idi? Kahin, hakim, ali sərkərdə. Sərkərdə. Türkan bizə deyəcək, bu səlahiyyətləri Yunanistanda kim icra edirdi? Sparta'da Aksakallar Şurası, Likurg qanunlarında Aksakallar Şurasında seçilən hökmdar. Allah, doğrudur. Bəs bir də demişdik, yenə bu vəzifələri icra edən bir şəxs var idi, ha? Mesopotamiyada. Ensilukal. Halal olsun, doğrudur. Yəqin ki, bunlar yadımızda qaldı. Dedik ki, Roma şəhərinin əsası kimlər tərəfindən qoyulub Türkiyənin neçənci ildə? Edirin və 753-cü ildə Roma və Rim qardaşlar. Doğrudur. Bəs yaxşı, burada Romanın azad əhalisi neçə təbəqəyə bölünürdü? Əsasən, iki təbəqəyə bölünürdü, patrisiyalar və plebeylər. İndi bizə Aysun deyəcək, Yunanistanda azad əhalini biz neçə təbəqəyə bölmüşdük, hansılar idi? Aristokratlar, bir də demoslar iki təbəqə bölmüşdür. Düzdür. Burada plebeyləri. Baxaq görək, plebeylər Yunanistanda hansı qrupa uyğun gəlir? Plebeylər var, yoxsul olan təbəqədir. Yoxsul olan təbəqə də demosa uyğun gəlir. Demosu, doğrudur. Plebeylər kimləri idi Romada yaşayan plebeylər? Yoxsul təbəqə. Sonradan köçüb gəlmiş sakinlər idi. Əsasən, harada iştirak edirdi bunlar? Patrislərdə ən qədim zamanlardan bəri burada yaşayanlar. Bax, burada adını çəkdiyimiz bu plebeylər. Əsasən, hansı sahədə işləyirdilər? Harada işləyirdilər? Bunlar orada işləməyə məcbur idilər. Orada. Əmək haqqı da vermirdilər. Onun görə də narazı idilər. Nazbəri deyəcək, bizə plebeylər torpaq almaq hüquqları var idi. Torpaq almaq hüquqları yox idi, amma sonradan qazanmışlar torpaq hüquqlarını. Hə, bunların torpaqla, plebeylərin torpaqla təmin olunmasını tələb edənlər kimlər idi? Bu tribunlar da, tribunlar onları müdafiə edirdilər əsasən. Baxaq, biz eradan əvvəl 133-123-cü illərdə keçmişdik, iki nəfər şəxsi. Bildim. Qraxman tiberi qraxslatlar keçirmişdik. Bax, biz bayaqlar eradan əvvəl ikinci əsrdə iş gör, bunlar yadımıza düşdü mü?
Qayqıraqla Tiberqıraq qardaşlarının adını çəkə bilərdi. 2-ci əsrdə baş vermiş hadisələr sırasında. Şəbnəmlə davam edək görə. Şəbnəm, Patrislər kimlərdir? Yəni, qədim sakinlərinin nəsillərindən olanlar. Düzdür. Patrislər, ümumiyyətlə, dövlət işlərində senatlı, patşaq, əsasən əhalinin hansı təbəqəsindən seçilir? Patrislərdən. Bəli, Patrislərdən, doğrudur. Bəs yaxşı, burada senat adlandırdığımız qurum hansı qurumdur? Asakallar şurası. Düzdür. Nazənin, necə oldu ki, patşahlıq dövrü 509-cu ildə başa çatdı? 509-cu ildə başa çatdı, Respublika dövrü yarandı. Çünki burada sonradan gəlmiş xalqlar olan plebeylərin üsyanı qalxmışdı, narazılığı. Düzdür, üsyan mıydı üsyan olmadan? Biraz da fikirləşək, kimə qarşı üsyan qaldırmışdılar bunlar? Patrisilərə qarşı dövlət işlərində iştirak etmək, icma torpaqlarına yiyələnmək haqqında. Bir daha da Fuad da desin. Buyur Fuad. Tiraniya meyilli hökmdara qarşı. Bəli, tiraniya meyilli. Görən Nazənin, tiraniya nə deməkdir? Tiraniya. Bax, Yunanlıda dedik buna. Azlığın hakimiyyəti. Tiraniya. Deyməl. Buyur de. Eləb ki, güc yolu ilə bərqərar olan tək başına despotik hakimiyyət. Tək başına, tiraniya. Nazənin belə yadında saxla. Tək başına despotik hakimiyyət. Adlandırıldı tiraniya. Yəni, görün, eradan əvvəl 509-cu ildə Romalılar tək başına tiraniya meyilliyə hökmdarı üsyan qaldırıb hakimiyyətdən devirdilər. 509-cu ildə. 509-265-ci illər kimlər arasında mübarizə dövrüdür? Patrisinin plebeylər arasında. Düzdür. İndi Fuad bizə deyəcək. Fuad, bəs niyə Respublika quruluşu başlayanda yenə plebeylər mübarizə aparmağa başladılar? Bir dəqiqə mən fikirləşəyim. Gələr. Düşdülər, yəni patrisilərə qarşı inatlı mübarizəyə başladılar da. Niyə? Onlara mən torpaq payı verilmirdi. Onlar dövlətin siyasi idarə etməsində iştirak edə bilməzdilər. Yenə hüquqsuz qaldılar, doğrudur. Yenə hüquqsuz qaldıqlarına görə mübarizə aparmağa başladılar. Bu mübarizə dövründə, məsələn, 5-ci əsrdə, eradan əvvəl 5-ci əsrdə hansı hüquq əldə etdilər? 5-ci əsrin əvvəllərində. Xalq tribunu keçmək. Görək, xalq tribunu kimə deyilir? Xalq tribunu şeydə, plebeyləri müdafiə edirdi. Konsulun və senatın hər bir elbəti qərarına veto qoymaq hüququ var idi. Düzdür. Biz tarixdə keçmişik. Veto qoya bilən, veto deyə bilən başqa bir şəxs də var idi. Bu kim idi? Yeni dövrdə keçmişdik, ha. Görən kimin yadındadır? Şəbnəm deyəcək. Buyur Şəbnəm. Amerika prezidenti. Bəli, düzdür. Amerika prezidenti 78-ci ildə demişdi, 787-ci ildə qəbul olmuş konstitusiya əsasən. Türkiyənlə davam edək görək. Türkiyən, dedik ki, yeradan əvvəl 5-ci əsrdə Romalda plebeylərin əldə etdikləri hüquq xalq tribunu seçə bilər. Düzdür. Hə, bir də bir vəzifəyə seçilmək hüququ əldə etmişdilər. Bu hansı vəzifə idi? Konsul vəzifəsini tutmaq. Düzdür. Buradakı konsul, Yunanistandakı hansı vəzifəyə uyğun gəlir? Stratejik, eradan əvvəl 6-cı əsr. Bəli, düzdür, stratejik. Gəl baxaq görək, niyə oxşar cəhətdir? Çünki hər ikisi orduya başçılıq edir və bir il ərzində seçir. Düzdür. Doğrudur. Bəs yaxşı, niyə üçün Romalılar dövlət vəzifələrini tutmaqda çox da maraqlı deyildilər? Çünki əmək haqqı vermirdilər. Əla, düzdür. Bizə Aysun deyəcəkdi. Aysun, Yunanistanda nə zaman borca görə qul edilməsi qadağan olundu Afinalıların? Əmir Periklın siyasətində 5-ci. Perikl deyildi bu. Digər o birisi islahatçı. Çoxlar bildi, biraz tez ol. Salon islahatlarında. Bəli, salon islahatlarında. Bu da neçənci əsrdir? Deməli, eradan əvvəl 6-cı əsrdən 594-ə qədərdir. Eradan əvvəl 6-cı əsrin əvvəlləri. 6-cı əsrin əvvəllərində Yunanlar Afinalıların borca görə qul edilməsini qadağan elədi. Bəs belə bir qərar Romada nə zaman verilir borca görə qul edilməsinin qadağan olması? Borca görə qul edilmənin qadağan olması şeydə daha elə bu əsr nədir? Mütləq yadda saxlamaq lazımdır. Bax, burada 6, burada... Yox, 4 mənim yadıma düşdü, 4. Bax, diqqətlə öyrənmək lazımdır ki, yadda qalsın. Bu bizim ilk yox, ikinci təkrarımızdır. Ona görə yaxşı yadda saxlayalım.
Bir, dedi ki, 4-cü əsrin sonları. Bax, orada 6-cı əsrin əvvəlləridir, burada 4-cü əsrin sonlarıdır. Yəni, birində əvvəl, birində sondur. Orada 6-cı əsrdir, burada 4-cü əsrdir. Yəni, Yunanistanda söhbət gedir. Bu oldu, borca görə qul edilməsinin qadağan olması. Bəs yaxşı, nə zaman plebeylər Romanın tam hüquqlu vətəndaşlarına çevrildi? Tam hüquqlu vətəndaşa 6-cı əsr. Aslan, biz səni qəşəncə döymək lazımdır. De görüm, Nasperi. Bu tam hüquqlu vətəndaş çevrilməsi 3-cü əsrdir. Bir dənə müəllim konsul vəzifəsi tutmaq məktəbdə müəllimimiz bir dəfə demişdi ki, 3-cü əsrin ortalarındadır da. Əsrini çıxardıqlar artıq. Bəzi kitablarda müxtəlif əsrlər qeyd edirdilər. Hə, bir də ki, yeniliklərlə bağlı, sizə yeniliklərlə bağlı demirəm, çünki yeniliklər sizə bu illəri imtahana düşməyəcəkdir. Buradan yadda saxladıq nəyim? Tam hüquqlu vətəndaş. Uşaqlar, baxın diqqətlə. Biri var vətəndaş hüququ, bir də var tam hüquqlu vətəndaşa. Bu tam hüquqlu sözündə yadınıza saxlayın ki, plebeylər Romanın tam hüquqlu vətəndaşlarına çevriliblər. Bəs yaxşı, Nazbərim, nə üçün Romadan fərqli olaraq Yunanistanda əhali daha çox canfəşanlıq göstərirdi dövlət vəzifələrini tutmağa? Burada sanki torpaq, neydi onun adı? Əmək haqqı alınması. Bəli, Yunanistanda əmək haqqı verilir. Romada isə əmək haqqı verilmirdi. Yadda saxlayaq. Gəlin Respublika quruluşundan danışaq görək. Nasper, Respublika quruluşu neçənci illə əhatə eləyir? 509-dan 27-ci ilə qədər Respublika dövrü adlandırılır. Doğrudur. Amma hər ikisi yaradan əvvəldir ha. İndi Şəbnəm sizə deyəcəkdir. Şəbnəm, bax bu Respublika quruluşunda gəl görək, dövləti kimlər idarə eləyir? Dövləti konsul. Bir il müddətində seçilmiş konsul. Görən bu konsul hansı vəzifələri yerinə yetirirdi? Bir il müddətində Romanı idarə edir və ordu başçısı idi. Düzdür. Qədim Yunanistanda orduya başçılıq edən, ordu və donanmaya başçılıq edən kim idi 6-cı əsrdə? Strateq. Deməli, hər ikisi bir il müddətində seçilir və hər ikisi orduya donanmaya başçılıq edir orduya. Nazənim bizə deyəcəkdir, Nazənim, bax bu oldu konsul. Bəs bir də bizim bu dövrdə senat dediyimiz bir qurum, Ağsaqqallar Şurası var idi. Bəs senat, Ağsaqqallar Şurası nə işə baxırdı? Müharibə sülh məsələlərini həll edir, magistrlara nəzarət edir, bir də maliyyə işlərinə baxırdı. O magistrlar sözünü sil, artıq o çıxarılıb, sadəcə müharibə və sülh maliyyə məsələləri qalıb. Yaddan çıxarsa, 2M ilə yadınıza saxlayın. MM, müharibə, maliyyə. Bu işlərə baxdı kim? Senat. Bəs yaxşı xalq yığıncağı? Xalq yığıncağı da magistrlar seçir, qanunlara səs verir, həmçinin plebeyləri müdafiə edən xalq tribununu seçirdi. İndi sadəcə xalq tribununu seçir deyə mən qalıbdım. Xalq tribununu seçdi. Kim? Xalq yığıncağı. Bəs yaxşı Fuad, xalq tribunu kimdir? Xalq tribunu plebeylərin hüquqlarına müdafiə edirdi. Düzdür. Bayaqlarda veto qoymaq hüququnu dedik. Uşaqlar, yadınıza saxlayın ki, dedik ki, neçinci əsrdə Fuad tam hüquqlu vətəndaşa çevrildi Romada plebeylər? Eradan əvvəl 265, yəni eradan əvvəl 3-cü əsr. Necə oldu ki, patrislər bunlara bu vətəndaşlıq hüququnu verdi? Çünki mənim, plebeylər orduda xidmət eləməlidirlər. Onlar da ordunun zəif olacağından qorxdular. Düzdür. Türkiyəmizə deyəcək, Yunanistanda niyə güzəşdə getməyə məcbur olmuşdular demosa? Yəni, çünki orada islahatçı demiş ki, əgər dövlətdə hər şey yerindən geçsə, yəni yerindən qurmaq olmayacaq bu dövləti. Yəni, demosa nəyindən qorxmuşdu? Dinas, bəri? Demosun qüdrətindən qorxmuşdu, amma əlim onlar. Deyir ki, yəni hər şey... Deyir, ürəyin durmur, deyir, bəla. Demosun üsyanın hazırlaşmasını qorxuyor. Bəli, düzdür. Baxın, Yunanistanda üsyan, burada isə ordu məsələsindən dolayı xalqa güzəşdə getdilər. Əgər yadımızdan çıxırsa, bax, belə yadda saxlayaq ki, Romada 265-ci ildə, eradan əvvəl 265-ci ildə artıq plebeylərə tam hüquqlu vətəndaş haqqını verdilər. Bir il sonra 64-cü ildə müharibəyə basdılar. Pun müharibələrinə məcbur elədilər. Deməli, nəyə görə bunlara güzəşdə getmişdi? Orduya görə, müharibəyə görə. Geniş miqyaslı işğalçı müharibələrə başlamaq istəyirdi. Ona görə başından bastı, bunlara başından sığal çəkib vətəndaş hüququ verdi və bir il sonra müharibəyə cəlb elədi.
Bunlar yadımızda qaldı. Səndi Türkiyəndən keçək görək. Türkiyəm biz əvvəlcə gəl Romada bu müharibələrindən əvvəl görək ordu necə adlanırdı? Legion. Bəs Falanqa hardaydı? Falanqa da Spartada. Doğru, da Spartada. Sparta necə dövlət idi? Yəni hərbiləşdirilmiş dövlət. Düzdür. Aysun bizə deyəcəkdi Aysun. Qədim Romada Legion nə ilə silahlanıbdı? Qədim Romada Yəni Roma Respublika dövründə baxaq, Roma legionları, Roma legionda əskərlər. Legion mənim qoşundu. Yaxşı. Ordu. Bunlar qılın qalxanlar bizə. Mənim səsim gəlir. Hə, gəlir, gəlir. Zirih geyinirdinizsə, qalxan. Bunu nəyə görə sual verdim? Biz yadınızdansa Azərbaycan tarixində demişdik, Romalılarla Albanları müqayisə eləmişdik. Albanlar niyə Kür və Qanıq sahillərindəki döyüşdə məğlubiyyətə uğramışdılar? Əslində sadəcə çox idilər. Bir, zəif silahlanmışlar. İkincisi? Elə bir Romanın qohçeyləri daha yaxşı idi da, silahlar daha yaxşı idi. Silahdan əlavə, bir də onlar döyüş qabiliyyətinə, döyüş sənətinə malik idilər ona görə. Biz Kür və Qanıq döyüşlərində məğlubiyyətə uğramışdıq. İşğalçı müharibələr neçənci əsrdən başladı? 3-cü əsrdən. 3-cü əsrdən ilk qurbanı olanlar? Deməli, birinci istədi ki, Sicilya adasını tutsun. Elə Sicilya adasını... Sicilya adası deyil. Nazbərdə görüm. Bəli. Fuad, indi hər dəfə də sənə demək olur. Fəcəni. Qo, Nazbərdəsin. İlk olaraq cənab bu İtaliyadakı Yunan şəhərini atmaq istəyirlər də. Bunlar da bütün İtaliyanı. Düzdür, doğrudur. Belə yerdən cavab, sualları bilməyən qəşəngdir Fuad. Amma elə eləyək ki, hamı cavab verə bilsin. Bax, buradan dedik ki, ilk qurbanına çevrilə Naysun, İtaliyanın cənubundakı Yunan şəhərləri. Nazbər, bu İtaliyada Yunan şəhərlərini kəsirdi. Kim deyəcək mənə? Yaxşı, desəm. Səsin bağlıdır. Kim deyər? Koloniyalar idi, doğrudur. Hələ biz bundan əvvəlki dərsdə keçmişdik, bunların 8-6 əsrlərdə koloniyaları. Həmin o koloniyaları ta demişdik ki, Qafqazdan İspaniyaya qədər uzanırdı. Bax, o koloniyalardan birində İtaliyanın cənubunda salmışdılar. Nazbəri bizə deyəcək nəyi? Nazbəri, hansı siyasətdən istifadə edərək Roma ətraf ərazilərə... Bəli, parçalı hökmranlıq etdi, doğrudur. Bəs hansı ada uğrunda Karfagenlə müharibəyə başladı? Sicilya. Düzdür, Sicilya adası uğrunda başladısa, müharibənin gedişatında sonda hansı adalar ələ keçirdi? Sicilya sadənə Korsika adalarına ələ keçirmişdi, Karfagen dağıdılmışdı. Düzdür. Görün şəbdim, Karfagen... Karfagen dediyimiz kimdir? Kimlərdir? Finikiyalar siyasindən Afrikanın şimalında salınmış koloni. Nə üçün bu müharibəni biz Pun müharibəsi adlandırırıq? Çünki Romalılar Karfagenləri belə adlandırırdılar. Düzdür. Pun müharibəsi neçənci illəri əhatə eləyir? 164-146. Neçə Pun müharibəsi baş verib? 3. Biz sağ olsunlar bunların hamısını birləşdirib deyirik deyə. 3 Pun müharibəsini sadəcə ilincə dedik. 264-146-cı illər ərzində. Hansı ada uğrunda başladı? Sicilya. Hansı adalar ilə keçirdilər? Sicilya, Sardinya, Korsika. Doğrudur. Nazənin, Karfagenin dağıdılaraq əyalətə keçirildiyi bir ildə, Roman əyalətinə keçdiyi ildə, başqa hansı ərazilər Romaya tabi olub? Makedoniya, Yunanistan ilə 146, 1-ci əsrin ortaları Suriya, 30-cu ildə də Misir. Əla, doğrudur. Sən mənə nə deyirsən? Hansı ərazinin işğalı ilə Aralıq dənizinin qərb sahillərində Romaların ağalığı başladı? Aralıq dənizin qərb sahillərində. Görün, hansı ərazi idi bu ərazi? İtaliya ərazisini bəyəx dediyimi. Fuad, buyurdu. Karfagen. Bəli, Karfagen. Mütləq yadda saxlayaq. İndi dərsin sonunda xəritə ilə bir baxaq buna. Karfagen artıq tabi olduqdan sonra Sicilya, Sardinya, Korsika'da tabi oldu. Aralıq dənizinin qərb sahilləri Romalılara tabi oldu. Şərq sahillərini desəm, görün hansı ərazi deyəcəksiniz? Şərq sahilləri ilə, desək ki, şərq sahilləri ilə hansı ərazilərin işğalı ilə möhkəmləndi? Buyur, Şəbnəm. Cənubi İtaliyadakı Yunan şəhər dövlətlərinin tutulması ilə. Sonra?
Bax, belə bir test var idi sınaqların birində. Uşaqlar, biz sizinlə işləmişdik ha bu sualı. Eradan əvvəl 2-ci əsrdə Aralıq dənizinin şərq sahillərində yerləşən hansı əraziləri işğal etməsi ilə kim deyər? 146-cı il vermişdilər Makedoniya və Yunanistan. Eləcə də biz Suriyan deyə bilərik. Bax, eradan əvvəl 1-ci əsrin ortalarında Suriyan özünə tabe elədi ha. Aralıq dənizinin şərq sahillərində Suriya fələsini özünə tabe etməklə Aralıq dənizinin şərq sahillərində də möhkəmlənmişdi. Dedik ki, Fuad, nə zaman Misir Yunanların, yox, Romalıların əyalətinə çevrilir? Yaradan əvvəl 30. Burada hansı sülaləyə son qoydu Romalılar? Ptolomeylər sülaləsinə. Düzdür. Deməli, Yunan mənşəli idi. Baxsaq, axı qədim Misir padşahlığından yerli Misir hökmdarlarının adını çəkmişdik. Bu Misir hökmdarlarının hakimiyyəti nə zaman başa çatıb ki, Yunanlılar, nə bilim, Əhəmənilər başçılığı edib bu dövlətə? 525-də. Halaldı, düzdür. Türkiyəndən davam edək görək. Türkiyən, eradan əvvəl 2-ci əsrin 40-cı illərində və yaxud da 2-ci əsrin 2-ci yarısında hansı ərazilər tabi oldu? 2-ci əsrin 2-ci yarısı daha doğrusu. Hansı ərazilər Romaya tabi oldu? Makedoniya, Yunanistan, bir də 1-ci əsrin sonlarında Suriya, ortalarında. Karfagin dedim mən sən, ha, 146-cı ildə. Hə, Karfagin. Deməli, 1-ci əsrin ortalarında Suriya idisə, bəs 1-ci əsrin sonlarında tabi olan? 30-cu ildə Misir. Eradan əvvəl 36, 30-cu illər Misir və Azərbaycan üçün, Misir və Albaniya üçün oxşar cəhət? Romalıların hücumə məruz qalmaz. Əla, doğrudur. Biz dediyi bayaqları legion sözünü görən kim deyər bizə? Roma legionun Azərbaycanda olması haqqında məlumat verən tarixi abidə. Türkan demək istəyir. Buyur, Türkan. 81-96-cı ildə Domnianın Latin kitabəsi. Hə, Domisyan, o hakimiyyətdə olan Domisyanın Azərbaycana bir kiçik bir yolda gəlməsi. 12-ci ildırım saçan legion Azərbaycandadır. Bax, belə bir hadisənin biz tanış olmuşduq Azərbaycan tarixində. Bir daha açından davam edək görək. Aysun, Karfagen ilə Pun müharibəsi hansı ərazi uğrunda başlamışdı? Mən Cənubi İtaliyada olan Yunan şəhərləri var idi, onları tabi eləmək üçün. Xeyr, onları tabi elədi. Sonra? Sonra Sicilya adasını tutmaq istəyirəm. Hə, bax, Sicilya adası uğrunda başladı Karfagen ilə müharibə. Karfagen dediyimiz kimdir? Yunan. İncə dedik. Aysun, fikrin haradadır? Vaxtı ilə Finikiyalıların Şimali Afrikada saldırmış olduğu koloniyadır. Tir şəhərini saldırmış olduğu koloniyaydı. Karfagen. Bəs yaxşı, müharibənin gedişatında, müharibənin sonunda hansı ərazilər Romaya tabi oldu? Adalardan Sardinya, Sicilya, Korsika, Karfagen əyaləti oldu Romanın. Bax. Bir də 146 ildə elə Karfagen də 146 idi. Həm Makedoniyanı, həm Yunanistanı, sonra Suriyanı 1-ci əsrdə, 30-cu ildə də Misiri. Hansı ərazinin işğalı ilə Aralıq dənizinin qərb sahillərində Romanın mövqeyi möhkəmlənir? Karfageni tutmağını. Bəli, Karfageni işğalı ilə, doğrudur. Kim qaldı? Nasperimiz qaldı. Bu işğallardan hardan başlayaq? Nasperim. Biz deyirik ki, bax, bu geniş işğalçılı müharibələr başqa oxşar cəhət edirdi Azərbaycan tarixindən. Hə, Azərbaycan tarixindən yenə oxşar cəhət edək. Bizim demədiyimiz məqamlar qaldı. Eradan əvvəl 36-cı ildə. Gəl, baxaq, görək, Azərbaycanda hansı dövlətlər üzərinə hücuma keçib Romalılar? Romalılar, bir, Atropatenanın Albaniyanın üzərinə keçiblər. Bəli, düzdür. Atropatenada hansı döyüşdə iştirak elədilər Atropatenalılar və Romalılar? 190-cı ildə Maqneza döyüşündə idi. 190, yox, 36-cı ildə. 36-da. Roma legionun bayrağını da xalqa nümayiş etdirdi Artabaz. Hə, bəli. Burada Romalılar məğlub olmuşdu. Döyüşdə 36-cı ildə Fraspa şəhər yaxınlığında döyüşdü. Bəli, Fraspa döyüşü idi, düzdür. Deməli, Fraspa döyüşündə qalib gəldi Atropatenalar, amma 36-cı ildə Albaniya baxaq görə, Albaniyada vəziyyət necə idi? 36-cı ildə Romalılar əsasən qalib gəlmişdi, lakin onların onu izlədiyini görərək geri qayıtmışdı və bir daha döyüş baş vermişdi, 65-ci ildə idi. Mən onlara sual vermirəm. 36-cı ildə, buyur Türkan. Yəni, Karnizi gəlir burada, hətta yəni, sədaqət andı da itirlər. Yəni, Romalılara sədaqətlə olacaq. Kimin hökmdar?
Kozis. Kozis ölümcül yaralanmış 65. ilde. Buyurun Nazenin. Zober. Bəli, Zober. Eradan əvvəl 36-cı ildə Atropatena qalib gəlsə də, amma Albaniya məğlub olmuşdu. Zober hətta sədaqət andı deyişmişdi, düzdür. Bu oldu 36-cı ildə. Deməli, Nazbəri, Eradan əvvəl 36-cı ildə və yaxud da ki 66-65-ci illərdə hücuma keçən Romada hansı quruluş mövcud idi? Respublika quruluşunda idi. Bəli, Respublika quruluşunda idi, doğrudur. Şəbnəm, bax, geniş işğalçılıq müharibələri Romada kimlərin sayını artırdı? Kimlərin? Qulların. Qulları necə adlandırırdı Romalılar? Danışan əməliklər. Gəl bir qul döyüşlərindən, bir də qul üsyanından danışaq. Qul döyüşləri necə adlandırılır? Qladiator. Səncə, niyə qul, həmin qladiator döyüşləri üçüncü əsrdən başlasın? Üçün. Niyə? Çünki? O vaxtdan başlayıb da işğalçı müharibələr. Üçüncü əsrdən başlamışdı, düzdür. Görən qladiator hansı sözdən götürülübdür? Qılın sözünü. Düzdür. Nazənin bizə deyəcəkdi, bir də qulların üsyanını. Bəs qullar neçənci ildə üsyan qaldırdı? 74-71-də Spartak üsyanı. Düzdür, Spartakın başçılığı ilə. Buradan bəzi adlar var, onları yadda saxlamalıq. Bu Spartak harada döyüşən bir qladiator idi? Romada Kapuya şəhərindəki qladiator məktəbində. Kapuya, hansı dağın zirvəsində toplaşmışdılar, sığınacaq salmışdılar? Vezuvi dağının zirvəsində. Düzdür. Bu üsyanı yatırmaq üçün senat bura kimləri göndərdi? Hə, bunu oxşar cəhət götürdük. Pompey ilə Krası yatırmışdı. Pompey deyilə bir 66-da yürüş eləmişdi. Krası da tanıyırsan sən. Krası hansı döyüşdə iştirak edib? 53-cü il Karra döyüşündə. Hə, doğrudur. Bax, Karra döyüşündə Spartakın öcünü aldılar, qisasını aldılar. Niyə? Çünki burada 74-72-ci illərdə, 71-ci ildə bu döyüşlərdə yazıq kimim? Spartakın öldürdülər. Spartak məğlub oldu. Hətta bunların hamısını çarmıxa çəkdilər uzun yol boyu, xalqa görkə olsun deyə. Amma Krasın özünü 53-cü ildə döyüşdə bilirsiniz, Atropatena və Parfiya qüvvələri öldürmüşdü. Hə, keçək nəyə? Spartak üsyanından bir şey demək istəyirəm. Spartak üsyanı nazən ölkədəki hansı vəziyyəti dərinləşdirdi? Hansı vəziyyəti? Artıq muzlu ordu formalaşmışdı. Burada da Respublika quruluşunun böhranına gətirib çıxartdı. Böhranı dərinləşdirmişdi. Görün Fuad, böhran hansı hadisənin başlanğıcı qoyulur? Böhran hakimiyyət uğruna mübarizə ilə. Hakimiyyət uğruna mübarizə mi? Yoxsa? Buyur Aysun. Səsini bağlı Aysun. Respublikan devrilib imperiya yaranmasına məcbur qoydu. Heyir. Böhran deyil. Böhran nə deməkdir? Xalq o yaranmış quruluşdan və ya da ki, dövlətdən narazıdır, respublikadan narazıdır. Niyə xalq narazıdır, Şəbnəm? Mən torpaq çatışmaması, aqrar məsələnin kəskinləşməsindən. Düzdür. Yəni, kəndliyə torpaq verməmişdilər, plebeylərə torpaq verməmişdilər. Buna görə də, yaxşı, orduda üçüncəsi də bunları orduya döyüşə bastınız. Əksəriyyəti məhv oldu, amma yerdə qalanlar da torpağı istəyirdi yaşamaq üçün. Onlara torpaq verilməli deyə, aqrar məsələ həll olunmadı deyə, xalq narazılığa etməyə başladı dövlətdən Respublika quruluşundan. Bax, bu böhranın başlanğıcı oldu. Üsyanın baş verməsi də böhranı dərinləşdirdi. Niyə? Artıq üsyan baş verir, xalq narazılığı eləyir dövlətdən, artıq qullar belə üsyana qalxıbdı. Bu deməkdir ki, Respublika quruluşu böhran, dərin bir böhran yaşayır. Fuad, baxaq görə plebeylərin torpaqla təmin olmasını tələb edənlər kimlər oldu? Tiberqraf xalqını. Doğrudur. Əvvəlcə Tiberqrafdan danışaq. Tiberqraf neçənci ildə xalq tribunu seçilir? Eradan əvvəl 133-cü ildə xalq tribunu seçilir. Sonra bir neçə şərtlər eləsirir. Üç dənə şərt. Birinci deyir ki, bu deyəcəm mənim. Birinci deyir ki, varlıların torpaqlarının ölçüsünə məhdudiyyət qoyulmalıdır. İkinci, artıq torpaqlar həmişəlik yoxsullara verilməlidir. Üstə, elə bil ki, yoxsullara, yox, torpağın alınıb satılması qadağan olmalıdır. Bəli. Bunu mələk, senat... Səncə bu üçüncü qaydanı niyə qoymuşdu? Niyə torpaqların alınıb satılmasına qadağa qoymuşdu? Çünki mənim varlılar yoxsulların torpağını alırdılar da. Hə, pul batı balasıydılar. O da məcbur qadağa qoyaq ki, ala bilməsinlər. Düzdür, sonra...
Sonra ardından danışalım. Ha, senat nerede günahlandırdı Tiberini? Senat bunu reddedir. Onda da günahlandırıcı onu hükümdar olmak istedi. Olmağında günahlandırır. Ama halk yığınca bunu kabul edilir. Ve torpaqları yoxlara vermeye başlayırlar. Ama axırda Tiberini öldürürler. Düzdür. Türkan, sence senat niye bu təklifi rədd eləsin? Yani senat başa düşer ki, yani halk onların tarafından keçer, belə bir şey yoksa? Torpaqların əksəriyyəti senatın torpağıydı, ona göre. Senatda əyləşənlərin torpağıydı, aristokratların torpağıydı. Heç kəsə torpağından pay vermək istəmədi. Uşaqlar, biz sizə demişdik ki, əvvəlki dərslərimizdə, bax, aqrar məsələnin həll olunmaması burada Roma ilə başqa hansı dövlətdə böhrana səbəb olmuşdu? Axecidədir. Halaldır, düzdür, Axecidədir, doğrudur. Hə, indi sən mənə qayqıraxı danışırsan. Görəm qayqıraq nə vaxt tribun seçilir, o Tiberidən fərq olaraq hansı qaydanı irəli sürür, hansı işi görür, daha doğrusu. O da Eridan əmrə 123-cü. Yox, Türkan. Eridan əmrə 123-cü ildə seçilir. Elə qardaş kimi yenə kəndlilərə torpağın paylanmasını davam etdirirlər. Şimdi bir fərqli cəhəti var ki, kəndlilərə, yəni acıq olan vaxtlarında dövlət anbarından ucuz qiymətə taxıl paylayırdı. Acılıqla bağlı. Taxıl paylayanlardan görən kimin yadında qalıbdır? Məzdək hərəkat. Bəli, Məzdək hərəkatında doğrudur. Nazənin buyur. 1898 Zeynəb Paşa Üsyanında. Doğrudur. Zeynəb Paşa Üsyanında. Sonra bir de taxıl anbarları demişdik Manna'da. Görün bu harada yerləşirdi? Zamurlar. Kim deyər? Kim deyər? Sanqubati vilayətinin bar adlandırılan ərazisində taxıl anbarları mövcud idi. Sonra taxıl anbarları bir də biz harada keçmiş uşaqlar. Şirvanşahlar mövzusunda idi. Deyirdik ki, Şirvanşahlardan Heysan bin Xalid və onun varislərinin dövründə Şirvanda taxıl anbarları inşa olunmuşdu. Belə bir ifadə ilə rastlaşmışdıq. Qayqıraqı tanıdıq. İndi bizə kim deyəcək? Aysun deyəcəkdim. Aysun, gəl baxaq görək. Qayqıraq, Tiberqıraq. Bunların islahatları bir nəticə verdi. Xeyr, mənim elə axırda öldürüldülər. Yəni, heç biri bir nəticə vermədi. Yəni, aqrar məsələ həll olunmadısa, o zaman böhran davam etdi. Necə? Böhran davam etdi. Böhran davam elədi, yenə də quldarlar torpaqları tutmağa başladılar və satın almağa başladılar. Bəs yaxşı, bu aqrar məsələ böhran yaratsa, böhranı dərinləşdirən amilin hansı olmuşdu? Bartak Üsyanı. Bəli, Spartak Üsyanı neçənci illərdə halt elədi? Erdən əvvəl 74-71. Düzdür. Eramızın 74-72-ci illərini bir yadımıza salaq. O zaman 72-74-cü ildə. Əla, düzdə alanların Azərbaycana görüşündən danışdıq. Nazbəri bizə deyəcək. Nazbəri, Romada. Alanlar 72-də idi elə. Bəli, 72-də idi. Eramızın 72-ci ilində. Nazbəri xanım, Nazbəri bizə deyir nəyi? Nazbəri, nə zaman Romada muzlu qoşundan istifadə olmağa başlanılıb? Muzlu qoşundan? Bəli. İmperiya dövründə, 2795-ci ildə. Ona qədər var hələ. Yəni, əvvəl, İmperiyadan əvvəl. Yəni, o da Spartak üçün baş vermişdir. Kim deyəcək bu, Şəbnəm? İmperiyadan əvvəl 2-ci əsrdə. Düzdür. Baxın, bunu dərk eləmək lazımdır ki, necə oldu ki, burada bu şəxslər zaman-zaman hakimiyyəti ələ keçirməyə çalışdılar. Nazbəli, eradan əvvəl 2-ci əsrdən muzlu qoşundan istifadə olunur. Yəni, pul verirlər, onlar da gəlib döyüşdə iştirak edir. Və sonradan da qalib sərkərdən ölkədə necə qarşılayırdılar? Yəni, sən burada sərkərdilər daha da nüfuzlar güclənmişdir. Yox, göstər. Qalib sərkərdən ölkədə necə qarşılayırdılar? Biz bunu da keçmişdik. Hə, Zəfər Tağı boynuna Zəfər Tağı taxaraq. Tribufla qarşılayırlar. Bu, böyük bir ateşfəşanlıq, nə bilim, bir göstərişlə bunu qarşılayırlar. Pişvazına çıxır hamı. Belə olan halda o sərkərdələr xalqın gözündə ucalır. Xalq onları sevməyə başlayır. Sərkərdələr də öz nüfuzundan istifadə edir, hakimiyyətə ələ keçirməyə çalışır. Bizim hakimiyyətə ələ keçirməyə çalışan 3 sərkərdəmiz var. Bunlar hansılardır?
Yunus Sezar'da, Krasdı, Pompey'de. Burada Sezar əsən Qaliyada, əsən Romada konsuluq müləqbitdən sonra əsən Qaliyada danışın təyin edildi. Sonradan da bir müddətdən sonra zaman keçdi, Romaya doğru yürüş etmişdi 49-cu ildə. Deyirsən ki, Romada hakimiyyət alamağa çalışır. Deməli, burada yada saxladıq. Əvvəl konsuluydu, sonra Qaliyada danışın təyin olundu, sonra isə bütün Romada hakimiyyət ələ keçirdi. Şəbnəm bizə deyəcək, Şəbnəm, bax, Qaliyada danışın olduğu dövrdə nə iş görmüşdü? Onu ayrıca öyrənmişik ki, Qaliyada əvvəllər Qaliyanın cənubu sadəcə Romaya tabi etmişdi. Bəli, Sezarın dövründə isə bütün Qaliyanı Romaya tabi edə bilmişdi. Qaliyada baş vermiş bir Orlean ətrafı, Qaliyada baş vermiş bir döyüşünüz var 5-ci əsrdə. 486-da, 451-də. Əla, doğrudur. Suasun döyüşü, Katalon döyüşü. Hər ikisi Qaliya ətrafında baş veribdi. Orlean yaxınlığında. Keçir nəyə? Hə, biz buradan deyirik ki, Yuri Sezar neçənci ildə püşk atılmışdır deyərək Romada hakimiyyət ələ keçirtməyə çalışır. Heradan əvvəl 49-cu. Düzdür. Nazbərim, bax, Heradan əvvəl 49-cu ildə. Həmin dövrdə senatın rəhbəri kim idi? Yəni, Pompey ilə mübarizə aparan, hakimiyyət uğrunda mübarizə aparan şəxs kim idi? Sezar, tamam. Sezar, Pompey. Pompey dedim. Yəni, Sezarla mübarizə aparan, bəli, Pompey idi. Nazəni, nə idi sualım? Nazəni, sualım sənədir. Bəli. Biz burada nə deyirik? Pompey, nə üçün? Daha doğrusu, Pompey nəyə görə Yuli Sezara qarşı mübarizə apara bilmədi? Çünki kifayət qədər güclü idi də Sezar. Romanı bütün İtaliyanı tutmuşdu. Birdən də bir əsas məqam var idi. Müdafiəsini yaxşı təşkil edə bilmədiyinə görə. Hə, deyir ki, cəhd, o qədər cəhd davrandı ki, Yuli Sezar Pompey müdafiəni təşkil edə bilmədi. Hə, biz keçmişdik Azərbaycan tarixindən də. Hökumdar güclü idi, amma müharibəyə hazır olmadığı üçün asılı vəziyyətə düşmüşdü. Bu kim idi? Atropatina hökumdarı Artabazandı. Bəli, düzdür, doğrudur. Orada demişdik ki, Selevkilər hücuma keçəndə əslində güclü hökumdardı Artabazan, amma o qədər deyil güclü tez hücuma keçdi ki, müdafiəni təşkil edə bilməmişdim. Doğrudur. Keçək bir də nəyə? Sezarın müqavimətsiz ələ keçirdiyi şəhər? Roma. Daha sonrasında bütün İtalyanı keçirdi. Fuad, neçənci ilər ərzində Yuli Sezar vəzifə sahib olub? Yuli Sezar bütün Romanı idarə edib daha doğrusu. Eradan əvvəl 49-44. Düzdür. Bax, burada Pompey ilə Yuli Sezar arasında, Oktavian ilə Antoni arasındakı mübarizə nə müharibəsi adlandırılır? Hakimiyyət uğruna, vətəndaş müharibəsi. Bəli, vətəndaş müharibəsi. Bu müharibə sözü necə başa düşürsən vətəndaş müharibəsi sözünü? Yəni, bir ölkənin iki nəfərdən, yəni bir-birinə qarşı sıxırlar. Düzdür. Eyni ölkənin vətəndaşları mübarizə apardı. Düzdür. İndi yadımıza salsın görə Türkiyə. Deyirik ki, Yuli Sezara hökumdar kimi, padşah kimi itaət olunurdu. Nə bilim, onun tabi olurlar. Bunu göstərən faktlar nə idi? Əsasən onun metropollar üzərində şəkillərinin olması və Yuli Sezarın heykəllərinin, məhz ilahi tanrıların heykəllərinin yanında qoyulması. Görən bu Allahların heykəlləri, Romada Allahlar harada yaşayırdı? Hansı məbəddə? Pantheon. Bəli, Pantheon. Bəs Parfenonda yaşayan Allahlar hansı Allahlardır? Yunan Allahlardır, doğrudur. Keçək bir daha Aysun'a. Aysun, əvvəlcə nə deyək buradan? Hə, Senat 49-cu ildə ali hakimiyyəti əl aldıqdan sonra Yuli Sezara hansı ad verir? Ömürlük diktator edir onu. Görən diktator nə deməkdir? Diktator yəni hökumdar kimi də qeyri-məhdud hakimiyyət olur. Yəni, qeyri-məhdud hakimiyyət istədiyini eləyə bilən şəxs, qeyri-məhdud hakimiyyətə malik olan şəxslər diktator adlandırırlar. Eyni zamanda burada Yuli Sezarda olduğu kimi. Biz deyirik ki, Yuli Sezar Respublika quruluşuna son qoydu. Bəli. Xeyr, Respublika quruluşuna son qoymuyub, amma özünə padişah kimi ehtiram elə etdirirdi. Bunun səbəbi, məsələn, bunu sübut edən faktlar? Hə, metal pulların üstə bunun şəkli var idi. Və? Ondan sonra bunun heykəli, o digər Allahların heykəlinlə yan-yana qoyulurdu. Düzdür. Nazbəri, nə zaman sən dəmi brut dedi?
Onu öldürən vaxtı, yəni öldürənlərin içərisində Brutun olduğunu da görür və orada sən də mi Brut özünü işlətmişdi. Düz, öz yaxın dostunu görür və deyir ki, sən də mi Brut? Bu ifadəni işlətdi, doğrudur. Keçəyə bir də nəyə? Neçə öncəsi də monarxiyetikli dövlətə sürüklənirdi Roma? Artıq bunun ölümündən sonra da, bunun ölümündən bir... sonra Məlumat qeyd olunub ki, Roma əslində Respublika quruluşunda olsa da, eradan əvvəl 2-ci əsrdə artıq monarxiya tipli bir dövlətə doğru sürüklənirdi, vətəndaş müharibəsinə sürüklənirdi. Görün, monarxiya nə deməkdir? Tək başına hakimiyyət, yəni irsi hakimiyyət. Bəli, irsi hakimiyyət. Biz keçmişdik, Azərbaycanda monad irsi hakimiyyət nə zaman tətbiq olunur? Bəs də bəl fəz. Telefon deyil bu, kitablarım deyilməz kitablarıma. Atropatiya dövlətində ola bilər, mədim. Yamanla da doğru heç atropatiya, amma biz demişik, Manla da ilk dəfə başlayırdı. Türkiyəmizə deyəcəkdi, görürük Türkiyəm. 8-ci əsrdə nəyə dönəbər? Bəli, 8-ci əsrdə. Biz nəyə görə Nazpər 8-ci əsrdə deyirik? İranzudan sonra oğlu Azər hakimiyyətə gəldikdə. Məli, mən onu deyirdim. Düşmədim, bax o dediyini. Bəs də bəl fəz. Sakit dur. Yuri Sezar'ın ölümündən sonra kimdə qalmışdıq? Şəbnəmdə qalmışdıq. Şəbnəm bizə deyəcək, Sezar'ın ölümündən sonra, qətlindən sonra onun varisləri kim dövlət, kimlər dövlət idarə edir? Antonio Octavian. Düzdür. Hətta öz bacısı oğlu Octavianı özünə varis elan etmişdi. Onun... Sakit dur, bunu neyin edin, Mahiyyə Bəlifəniz? Bir iki dəqiqə. Görək burada. Ekranda nəsə yazılar yazıldı. İçini siləmədik. Haradan başlayaq, harada qalmışdıq? Hə, Oktavianla Antonio arasında bölüşmə, razılaşmaya əsasən. Romanın içi şey deməli, qərbi Oktavian, şərqi Antonio verildi. Ölkənin şərq vilayətlərinin başçısı və yaxud da ki, İmperator Antonio deyə bilərəm. İmperator Antonio. Xeyr, 27-ci ildən. Bəli, düzdür. Baxın, uşaqlar, burada testlərdə bir çaşdırmaq üçün deyirlər ki, Antoni, İmperator Antoni, Şərq vilayətlər İmperatoru Antoni 36-cı ildə Azərbaycanda hücuma keçibdir. Bu səhvdir, düzdür? Səhvdir. Bəli, Ehradan əvvəl 36-cı ildə hücuma keçən sadəcə hələ Şərq vilayətlərin başçısı idi. Doğrudur. Bəs yaxşı, Şəbnəm, Antoni və Oktavian arasında müharibə nə zaman baş verir, həllici döyüş? Ehradan əvvəl 31-ci ildə Aksi döyüşü. Düzdür. Bu döyüşü biz həm də Əsəd döyüşü ilə nəyə görə oxşar cəhət etdik? Keçmiş müttəfiqlərin sonradan bir-birinə qarşı vuruşmasına. Düzdür. Birinci Dünya müharibəsində belə bir döyüş hansı döyüşdür? Keçmiş müttəfiqlər arasında olan döyüş. Kim deyəcək mənə? Kapelata döyüşü. Avstriya-Macaristan və Almanya... İtaliyaya hücuma keçir. 1917-ci il oktyabrında Caperatta döyüşü. O da keçmiş müttəfiqlər arasında döyüşüydü. Hə, indi keçirək nəyə? Bizə Nazənin deyəcəkdir. Nazənin, Oktavian qoşunları nə zaman İskəndəriyyəni tutur? Eramızdan əvvəl 31-ci ildə. Bu şəhər hansada da yerləşirdi? Kim saldırmışdı? Makedoniya İskəndər saldırmışdı. Düzdür. Faros adasında, Faros adasında deyək, yadınızda qalsın, Faros adasında 30-cu ildən deməli Misrə hücuma keçən kim olmuşdu? Oktavian qoşunları. Oktavianın qoşunları. Oktavian Azərbaycanda hansı hökmdarı, Atropatiyanda hansı hökmdarı hökmdar təyin edir, Kiçik Asiyada yaşayan erməniləri ona tabi edir? Lazım oldu, Ariobardanı ermənilər üzərində hakimiyyət verilədir. Düzdür. Fuadla davam edək görək. Fuad, bizə burada nələr lazımdır? Artıq nə zaman Oktavian şərq və qərb vilayətlərinin hakiminə çevrilir? Eradan əvvəl 30-da. 30-cu ildən. Bəs nə zaman burada kimi Oktavianı Avqust adlandırırlar, ona Prinseps İmperator adı verirlər? 27. Bəli, 27-ci ildə. Bax, burada Romanın imperatoru dedik ki, Oktavian isə Çinin birinci imperatoru kimdir? Deyəkə, mən fikirləşim deyəcəm. Sin Şuxandı. Əla, düzdür. Əhəmənilərdən də keçmişdik, ya daha doğrusu Midiyalılardan da keçmişdik. Hansı hökmdarın dövründə Midiya imperiya çevrilir? Hansı? Bir dəqiqə. Kiyaksar. Əla, doğrudur. Türkiyəmizə deyəcək, Səfəvilər imperiya çevirən döyür?
bilmirəm hansı döyüşüydü ay Allah. Xorasana ilə keçirdiklər döyüşüydü. Buyur Nazəni. Mərv döyüşü 1510. Bəli döyüşü. Türkanın nə cəb sən bilmədən bu sualı. 1510-cu ildə bəli Mərv döyüşünün. Hə, keçək indi artıq dərsimizə. Bizə Türkan deyəcək nəyim? Türkan, nə zaman Oktaviana Avqust ləqəbi verilir? O, dövlət şurasında başlayılan olunur. Birdən bilirim, 7. Təxmini bunlar, bəli, 27-ci ildə İmperi Prinsipat adlandırıldı. Bundan sonra da Prinsipat dövrü başlayır. İmperator titulu verildikdən sonra, gəl baxaq görək, Roma necə tipli dövlətə çevrildi artıq? Artıq, yəni, Prinsipat tipli dövlətə çevrildi, yəni, Respublikadan... İmperiya çevrilir. Hə, bir də buyur deyə Respublikanın bağlı ifadə deyəsiydin. Yəni, Respublikanın xarici əlamətlərini qorub saxlayır. Düzdür. Bax, bu ifadəni mütləq yadda saxlayırsınız. Testlərdə bununla rastlaşacaqsınız siz. Respublika quruluşunun deriz xarici zahiri əlamətlərini saxlamışdı. Türkan, bax, Oktavianla Antoni, Julius Caesar'ın Pompeylər arasındakı mübarizəni biz nə mübarizəsi adlandırdıq? Vətəndaş müharibəsi. Bəli, vətəndaş müharibəsi. Aysun bizə deyəcəkdir nəyi? Romada, Roma İmperiyasının artıq süqutunu, 27-ci ildən mövcud olan Roma İmperiyası. Neçənci ildə kilsəyə parçalanır? Deməli, Eradan 395-ci ildə. Görən Roma İmperiyasını süquta sürükləyən nələr idi? Rəbir, oraya... Kimlər hücuma keçmişdi? Vandallar. Vandalların, barbarların hücumu. Bir, ikincisi? Ondan sonra... Dinin yayılmasıydı. Deməli? Dinin yayılması, hansı dinin yayılması? Üç əsas deyirik, bax, cəhətdir, biraz sessizdir. Barbarların hücumu qullarla bağlı, artıq quldarlıq, qul əməyinə əsaslanan təsərrüfat böhran keçirirdi və bir də barbarların hücumu, Xristiyan dinin yayılması. Bu üç, sakit dur, bu üç səbəb Roma imperiyasının süqutunu sürətləndirmişdi. Sonra bizim bir də buradan Mark Trajanımız var. Görəm, Mark Trajan neçənci illərdə dövlət idarə edibdi? Mark Trajan bizim İranın 95-dən. Əbəs dərs keçirəm. 98-117-ci illər ərzində. Mark Trajan hansı ərazilərə hücuma keçir? Hansı ərazilər Romaya tabi? Rayə Bəlfəz. Harada telefon? Yoxdur telefon. Olmaz. Harada? Harada? Səcdiyə Ərəbistana, Mesopotamiya, sonra bir də Klikiya hücum edir. Onları tabi edir ərazilər. Hə, başlayaq. Eşitdim dediklərini. Mesopotamiya, Klikiya, bir də Səcdiyə Ərəbistan. Bəs yaxşı, nə üçün nasbərim? Hə, bir də bizim bir paytaxtımız var idi. Ktesifon. Ktesifon aran paytaxt idi, mühasirəyə almışdı. Qoy onu bura. Bəs nəyə görə Ktesifonun mühasirəyə alıb, amma geri qayıtdı? Məcbur olmuşdu da, mənim Parfiyaya işğal başa çatması imkan verməmiş buna görə də. Niyə? Çünki üsyanlar... İsyanlardan dolayı iş olunmuş ərazilərdə isyanlar baş vermiş, məcbur geri qayıtmışdı. Keçək quldarlıq quruluşunun artıq tənəzzülü böhran keçirməsi. Eramızın ilk əsrlərində Nasper Romada nələr kəşf olundu? Bu dərmanlar idi. Əslən cəvahını mürəkkəb kötanlar bir də sağ alət idi də. Yaxşı, bunları, bu alətləri qullara vermək olardı? Yox. Onlar qədir qiymət bilmədiyinə görə bunları qırıb dağıdardı. Məcbur artıq həmin qullara müxtəlif torpaq verməklə, kiçik torpaq sahəsi verməklə onları necə adlandırdılar? Daxmalı qullarına kölanlar adlandırmaq iki ilə bölünmüşlər də. Burada daxmalı qullar azad deyildi, aslı qullar idi, torpaqlara sahib malik qullar idi. Ancaq kölanlar icarədar kəndlərdi. Azad edilər, sahibindən də aslı deyildilər. Kölan yox, kolon desəm bəlkə kolonlar. Hə, biz buradakı kolonları, Şəbnəm, qədim misirdəki kimlə oxşar cəhət edəyərik? Kiçiklərini. Bəli, kiçiklərini. Çünki hər ikisi... Əkinçilər, yəni təsəffüqə məşğul. Doğrudur. Keçək bir də 313-cü il. Nasperim,
Eradan əvvəl eramızın 313-cü ildə verilən fərman əsasən Milan fərmanı idi. Burada da xristianlar özündə adı çəkdiyi ibadət hüququ verilirdi. Burada 313-cü ildə Azərbaycanda doğmuşdu. Deməli Milan fərmanı. Deyirsən Milan fərmanı Urnayır idi. Urnayırın İslam daha doğrusu xristian dinini dövlət dini elan etməsi. Bəs yaxşı əbnəm, Romada xristianların açıq ibadətini icazə verən hökmdar? Konstantin. Bəs nəyə görə millətlə Romalılar xristian dininə qarşı mübarizə aparırdılar? Niyə istəmirdilər? De görüm Fuad. Birincisi məlum, birinci əsrdə Fələstində meydana gəlir xristianlığı. Fələstində Roman ərazisi idi. Onlar da onu günahlandırırlar ki, yəni azad olmaq istəyirlər də xristian dininə istifadə edirlər. Ya xristianlığın bəli yayılması Roma donların Roman hakimiyyətinə qarşıdır. Bir, ikincisi xristian dini Allaha sitayişi təcəssüm edir, təbliğ edir. Amma Romada isə hökmdarları ilahiləşdirirdilər. Hökmdarlara sitayişi təbliğ edirdilər. Bax, bir digər tərəfdə buydu. Buna qarşı çıxırlar, etiraz edirdilər. Bəs xristianlığı təbliğinə görə, açıq ibadətli icazə verməsinə görə Fuad, kim müqəddəs elan olunmuşdu? Konstantin. Düzdür. Nazərin bir dənə də müqəddəs türk var idi. O kim idi? Müqəddəs türk. Bəli. Türk biri müqəddəs. Kim deyər şoxlar? Şeyh Səfiyyətli İsa. Müqəddəs türk adlandırılırdı. Yepiskop sözünə də yadımıza salaq. Nazərin yepiskop nə deməkdir? Yunanca, yes. Baxın, Yunancadır ha, Latınca deyil. Testlərdə çaşdırmaq üçün Latınca və İtalyanca yazıblar. Latınca deyil, Yunanca nəzarətçi deməkdir. Bəs bu xristianların dini kitabı? İncil. Bəli, İncil adlanırdı. Türkiyəmizə deyəcək nəyi? Türkiyəm, bir də bəzi şeylər qaldı, onlardan danışaq. 455-476-cı illər ərzində bura hücuma keçənlər? Vandallar. 451-ci ildə hücuma keçən kim oldu? 451 Attila. Bəli, düzdür. Attilanın hücumu və bu ərazilərdə hansı hadisələrlə qarşılaşması, Leonun onun ayaqlarının qapanmasını gələcək dərsdə keçəcəyik biz bir daha ətraflıca. Ona görə burada üstündən keçiblər sadəcə qeyd ediblər. Görün Vandal krallığı. Vandal krallığı Türkiyənin harda mövcud olub? Afrikada. Şimali Afrikada yaradılmış, bəli, dövlət idi Vandal. Bu germanların yaratmış olduğu dövlət. Bəli, Fuad. 330-da Bizantiya köçürüyə paytaq. Ondan əvvəl paytaqlaraydı. Roma. Hə, indi sən bizə deyirsən, Aysun, paytaxtı Bizantiya köçürdən hökmdar kim olmuşdu? Konstantin. Bəli, Konstantin, doğrudur. Onun da şərəfinə zaman-zaman bura Konstantinopol adlandırıldı. Biz burada 330-cu ildə boşuna cəhət edə bilməyəcəm çox, çünki vaxtımız azdır. Gələn dərsimizdə paytaxtların köçülməsinə oxşar cəhət edəyərik bir. Bəs yaxşı, 476-cı ildə, 476-cı ildə kimlər Roma İmperiyasına, Qərbi Roma İmperiyasına son qoyur? 476-cı ildə, bir dəqiqə, yadıma salam. Bax, Frank İmperiyasının içində də keçmişdik bu adı. De görün, Nazəni. German tayfaları. German tayfalarının Odakır. Niyə? German tayfalarını bunlar orduya cəlb eləmişdilər. Onlar da öz nüfuzundan, gücündən, qüvvətindən istifadə edib, hökmdar taxtdan salır və beləliklə Qərbi Roma İmperiyası süqut edir. Görən, Aysun, Qərbi Roma İmperiyası deyilən imperiyanı neçənci ilə rahat edibdi? Qərbi Roma İmperiyası, ha? 395-dən 476-dən. Əla. Baxın, həmişə abituriyentləri burada çaşdırırlar. Qərbi Roma İmperiyası. Hamı fikirləşir, Qərbi Roma İmperiyası tez başlayır 753-dən, nə bilim, müxtəlif 27-ci ildən. Yadınıza saxlayın ki, Qərbi Roma, Şərqi Roma İmperiyası 395-dən başlayıb. 395-dən 476-cı ilə qədər Qərbi Roma İmperiyası doğrudur. Nazpəri bizə deyəcək nəyi? Komendaniyyətdən də bir neçə sualımızı verək. Qərbi Roma. Hə, biz dedik ki, Roma necə adlandırırdılar? Roma qızıl dövrə adlandırırlar da. Yox, əbədi qızıl şəhər. Qızıl körpə adlandırılan şəhər? Konstantinopol idi o. Düzdür. Bəs Roma poeziyasının qızıl dövrü? Qızıl dövrü eradan əvvəl birinci əsrdən bizim eranın birinci əsrinin başlanğıcına qədər idi. Uşaqlar,
buradan keçən dərslərimizdə demişdim. Bax, bunu yazsaq daha yaxşı yadımızda qalacaq. Dərsdən sonra tez, təcili, 5-10 dəqiqə ərzində Roma poeziyasının qızıl dövründə kimlər, hansı əsərləri yazıblar, kimlər tanınıblar, bunları təcili yazıb dəftərdə şəkil çəkib mənə göndərirsiniz. Yazan zaman daha yaxşı yadınızda qalır, qeydlər götürən zaman. Bəs Şəbnəm, burada təqvimdə dəyişiklik eləyən kim olmuşdu? Yuli Sezar. Bəli, Yuli Sezar, doğrudur. Bilirsiniz ki, hal-hazırda istifadə olan aylar da elə Yunan romalıların adı ilə bağlıdır. Məsələn, hansı aylar deyə bilərik? Deməli, sentyabr, yox, 7-ci aydır, 10-cu ay dekabrda İyul Sezar adına uyğun. Avqusta Oktavian adına yoxdur. Doğrudur. Bir də bilirsiniz ki, Romada, ümumiyyətlə, bir çox türk xalqlarında da il adətən təbiətin oyanması ilə mart ayından başlayıb. Ha. Nazənim isə deyə bilərmi, Romaların istifadə etdikləri əlifba necə adlandırılır? Mən səsiniz qırıq-qırıq gəlir. Yenə elə gəlir. Romada istifadə olan əlifba necə adlandırılır? Bir dəqiqə görüntümü bağlayayım. Lazım əlif basın, bu sualı verin. Mən 21 dənə çıxım mənimə. Yaxşı. Fuad, səncə Romalıların inşa etdirdiyi abidələr niyə belə möhkəmdir? Beton ixtira eləmişdilər onlara ona görə. Bəli, doğrudur. Bəs yaxşı, Romalıların istifadə etdiyi bir də hansı tipli tikilləri tanıyırsan? Hansı tipli? Bəli. Tanrı. Günbəz, qubbəzlər, arkalar. Bax, bunlar Romalıların tikdiyi binalar idi, bina formaları idi. Tağ şəkilli örtükləri, yəni bunları biz arkada deyirik. Sonra, bir də bunların heykəltaraşlarını xacı. Səncə, Yunan heykəltaraşlarla Roma heykəltaraşları arasında fərq nə idi? Güya ki, bunlar Yunanlardan fərqli olaraq xarici görünüşünü və bir də xarakterini, insanın xarakterini ortaya qoya bilirdilər. Kimimiz qaldı? Türkiyəmiz qaldı. Bax, bu deyəsən, mədəniyyət səsini yaxşı oxumayıbsan, ha? Türkiyəmizə deyə bilərmi? Türkiyən, Romalıları form adlandırdıqlarını, qədim Yunanlar necə adlandırırdı? Agora. Agora, doğrudur. Bəs yaxşı, kimin şərəfinə, kimin sifarişi ilə dəniz döyüşləri üçün göllər yaradılmışdı? Oktavian Avqust. Oktavianın dövründə kimlərə xırda pullar paylanılırdı? Xırda pullar? Bəli, xırda pullar. Üstəlik də çörək paylanırdı, terimlərdə. Bəli, kəsiblər, insanların üzərinə hücuma keçməsin deyə. Bayaqlar, biz Trajandan danışdıq, Aysun. Trajanın bələbələri harda öz əksini tapıbdı? Trajan sütununda. Biz də bunu oxşara cəhd etmişik. Öz qələbələrini sütun üzərində qeyd etməsi Azərbaycanda hansı hökmdarla oxşardı? Mən dedim axı. Trajan sütunu dedin, eşitmədim. Onda de görüm, ikinci sualımızı Azərbaycanda hansı hökmdarın qələbələri sütun üzərində həks olunubdur? Anubani, mən qələbə sütunu. Əla, düzdə Anubani, doğrudur. Kayseri Amfiteatrını bizə kim deyəcək? Nazəni. Nazəni, Kayseri Amfiteatrını içəncə əsrdə inşa olunub? Roma'da inşa olmuşdu, kütləvi tamaşalar üçün nəzərdə tutulurdu. Eramızın 1-ci əsrində, bunu yadda saxlayın, 10-cu sinifdə verilib, bu analiz səviyyədə verilməyibdir. Bütün Allahların məbədi? Panteon məbədi. Düzdür. Kayseri dedik, bəs Zəfər Tağı nə idi? Zəfər Tağı da imperatorun qələbələri əks olunurdu orada. Düzdür. Çox Allahlı mövcud idisə, gəl baxaq görək. Panteonun başında duran Allah? Panteonun başında duran Allah? Jupiter idi. İldırım, göy tanrısı hesabı olunurdu. Simvolu da oxuydu. Savaş tanrısı da Mars'dı. Qalan digərlərini öyrənmənizə ehtiyac yoxdur, amma Jupiterdən Mars'ın adını mütləq yadda saxlayın. Amma onların hamısını öyrənək bu cədvəlin. Xeyr, xeyr. Olanlar. Sadəcə Jupiterdən Mars'ı öyrənsəz bəs eləyir. Aha. Hə, keçək. Bir də buradan suallarımızı verdik. Qladiator döyüşlərindən danışdıq. Roma incəsənətində bilirsiniz ki, Yunan və Şərq memarlıq üsullarının geniş istifadə olunubdur. Uşaqlar, gələn dərsimizdə, indi sınaq göndərəcəm, amma dərsimi 4-də bitəndən sonra göndərəcəm sınağı sizə.